zəng eləyir, onunla görüş təyin eləyir, gedir görüşməyə. Deyir ki, cinayət işini bağlamağa kömək elə. Yevgeni Primakov 2 il ərzində 79, 80, 81-ci ilə qədər deməli, həmən bu danışanlar, ifadə verənlər, ərizə yazanlar, izahat yazanlar, bunların hamısını susturur, yəni yola verir və cinayət İlham Əliyev tərəfindən yox, qız itişili olub, 21 yaşlı qız itişili olub, özünü aynadan atıbmış kimi belə sənədləşdirirlər, cinayət işini bağlayırlar. 1982-ci ildə Heydər Əliyev SSR Nazirlər Kabinetinin sədrinin birinci mavini vəzifəsinə təyin olunur və oğlu İlham Əliyevi çağırır yanına və Moskva Beynəlxalq Münasibətlər İnstitutunun diplomunu təqdim eləyir. Nişanlı qızı öpmək istəyən İlham Əliyev, qız özünü atır. Qız İlham Əliyevi şillələyib, İlham Əliyev pisikib, qızarıb, qızı aynadan atıbdır. İlham Əliyev, dəyərli məsələlərim, indi ən əsas məsələ burada odur ki, Əliyev niyə yumuşaldı Rusiya tərəf? İlham Əliyev neçə vaxt Rusiya çağırır? İl yarımdır, 1 il yarımdır İlham Əliyev niyə Rusiya getmir? Artıq il yarımı keçib 2 ilə yaxındır. Niyə getmir? Dəyərli məsələlərim, həmin cinayət işini yenidən qaldırdılar. Həmin İlham Əliyevlə oxuyanlar var idi, onların yanında atmışdı qızı. Onlar təzdən izahat yazıbdı. Prokuratura, FSB, Rusiyada. Həmən məlumatı da İlhamı ötürüblər, izahat yazıldı, cinayətçi qaldırıldı. Putin deyib ki, İlham Əliyev gəlib izahatını verməsə, məhkəməyə gəlməsə, beynəlxalq axtarışa veriləcək İlham Əliyev. Ona görə İlham Əliyev Türkiyəyə getdi. Antalya toplantısı İlham Əliyev üçün göydən düşmək oldu. Getdi ora, Şahbaz Şəriflə görüşdü. Dünyanın NATO ölkəsi, baxına, NATO ölkəsi, 10 ölkədən biri. Dedi ki, mən Putinlə danışmışam, səni həbs eləməyəcək, incitməyəcək, get. Erdoğandan yalvardı. Erdoğan dedi ki, mən Putinə demişəm, səni tutmayacaq, mənim şərikimsən, sən hara tutulursan? 19 yaşında İlham Əliyevin qətl hadisəsi, cinayət işi açılıbdır. Bu İlham Əliyevi daha çox dizi üstə qoymaq üçün bir vasitədir.